Belə bir misala baxaq. Kök altında 1113-ün kvadratı çıxaq 4448 deyil. Kökün qiymətini tapın. Gəlin indi hesablayaq, görək necə hesablayırıq. Kök işarəmizi çəkək. Mən 1113-ü yaza bilərəm. Deməli 1112 üstə gələk bir şəklində yazsam bunun kvadratı çıxaq 4448-in də özü qalır. Kökümüzü bağlayaq. Biz yazdım kökün işarəsini. Bərabərdir buradan. Nə aldıq? 2 ədədinin cəminin kvadratı. Bunu da açsaq 2 ədədinin cəminin kvadratı nəyə bərabərdir? Birincinin kvadratı, yəni 1112-nin kvadratı. Üstə gələk. Birinci, ikinci vurmasının 2 misli. Yəni 2 vuraq. 1112. Üstə gələk 1. Birə vurmağı da yazmadım da. Çıxaq nə? 4448. 4448. Bərabərdir. Deməli, sadələşdirək biraz. Yenə nə olur? 1112-nin kvadratı qalır. Üstə gələk. 2-ni 1112-yə vuran deyilir nə? 2224. 2224. Üstə gələk biri yazaq. Çıxaq nə? 4448-i də yazırıq olduğu kimi. Bərabərdir. İndi burada yenə kökə alaq. 1112-nin özünün kvadratını yazdıq. Burada. Bax, 2224 çıxaq 4448-i nə qalır? 2224 çıxaq 4448 qalır. Mənfi 2224. Onu yazaq. Deməli, olur nə çıxaq? 2224. Üstə gələk, birində özü qalır. Kökümüzü bağlayaq. Bərabərdir. İndi burada. Yəni, bu 2224 nə deməkdir? 2 vuraq 1112 deməkdir də. Birincinin kvadratı açıq yazım görəsiz. 1112. Kvadratı üstə gələk olmayacaq budur. Buradan keçirik, bax bunu yazırıq. Deməli, olur nə? 2 vuraq, açıq yazım, 2 vuraq 1112. 2224-ün əvəzinə yazdım, 2 vuraq 1112. Vuraq 1-i də yazmıram, üstə gələk 1. Bərabərdir. Bu da verir nə? Yenə 2 ədədinin fərqinin kvadratı. Yəni, birincinin kvadratı çıxaq. Birincinin ikinci olmasının 2 misli. Üstə gələk ikincinin kvadratı. Yəni, ikincimiz 1-dir. Birinci olan möhtərizə açıq yazıq. 1112-nin kvadratı yox. 1112 çıxaq 1. Möhtərizənin kvadratı. Yəni, bunu açsaq, bunu verəcək də. Birincinin kvadratı, yəni 1112-nin kvadratı çıxaq. 1112 vuraq 1, burada vuraq 1-i yazmadım. Yəni, qoy yazım. Yenə görsənsin, vuraq 1 deyilə bil, üstə gələk 1. Yəni, ikinci vurğumuz, bax, bu 1-ə görə də, yəni, bax, bu 1-ə görə. Bu 1-dir, bu 1. Buradan da nə qalır da, sadələşdi də. Sadələşdi. Bərabərdir. Bu köklə, bax bu köklə. Bu kvadrat keçsə nə qalacaq? Qalacaq 1112 çıxaq 1. O da bərabərdir. 1111. 1111.